Kitab əslində bəşəriyyətin ən böyük nailiyyətlərindən biridir. Gutenberg ilk çap maşınını kəşf edəndə məqsəd bəlkə də bu deyildi. Amma tədricən bəşəriyyət ona doğru gəldi ki, kitab artıq bir mədəniyyətin daşıyıcısından, informasiya daşıyıcısından daha çox bir mərhələ oldu. Hər bir insanın həyatında mərhələyə çevrildi. Kitab həm də ona görə əzəmətli və müqəddəsdir ki, o bəşəriyyətin bütün mümkün dəyərlərini özündə daşıyıb və çatdırır. Bax, bu nəqliyyat vasitəsinin rolunu oynayır. Amma artıq sənaye inqilabı yeni bir mərhələdədir və yeni bir təfəkkür, yeni bir yanaşma var. Tamam, başqa nəsil, X nəsli artıq tələblərini təhvil verib, yerlərini təhvil verib və Z nəsli tamamilə başqa cür yanaşır həyata. O hər şeyi klipvari montajda görür, o hər şeyi çox qısa, lakonik həllini gözləyir. Baxın, əgər sosial şəbəkə üzərindən videonun ilk gəlişindən çox vaxt keçməyibdir, bizim üçün böyük təəccüb doğururdursa, indi artıq bir dəqiqəni aşan, aşması qeyri-mümkün olan platformalar var ki, orada fikrini çatdırmaq olursun. Siz təsirin bir dəqiqə ərzində bütün böyük fikirləri çatdırmaq necə olacaq? Əlbəttə olacaq, çünki yeni bir tendensiya və yeni bir dəb, yeni bir ritm gəlir. Amma bütün bunların fövqündə duran bir dəyərlər sistemi olan ədəbiyyat var, bədii ədəbiyyat var. Bu bədii ədəbiyyatın bu formalarda, bu platformalarda yaşaması üçün, inteqrasiyası üçün hər birimiz çalışmalıyıq ki, bax, o illərlə, əsrlərlə toplanan mühüm mənəvi informasiyalar hər kəsə çatsın, əl çatan olsun. Kitab həmişə əl çatan idi, həm qiymətinə görə, həm kitabxanalarda mövcud olduğuna görə. İndi də tamam başqa bir dövrdürsə və tamam başqa tərəflərdirsə, yenə əl çatan etməyi bacarmalıyıq və bu işdə kim çalışırsa onlara təşəkkür. Görüşərik.